Artık bu torpaqlarda, bu səmada, bu torpaq üçün, bu səma üçün yad dildə nə mahnı eşidiləcək, nə başqa bir yersiz bəyanat səslənəcək. Bundan sonra Azərbaycan dili hakim olacaq bu diyara, necə ki tarixdə belə olur. Şuşa məcidində azan səsi. Cüdür düzündə muğam səsi. Vaqifin məqbərəsi önündə şeirlər səsləndi. Şadlığından alışıb yandı Nizami, dedi ki: Gözüm aydın, gözümə surəti canan görünür. Bax, budur reallıq. Bunu biz əldə eləmişik. Bütün beynəlxalq təzyiqlərə rəğmən, bütün hədə-qorxulara rəğmən, yumruq kimi xalqımız birləşdi, ordunun arxasında dayandı və biz bu tarixi şərəfli missiyanı yerinə yetirdik. Bu tarixi şərəfli missiyanı yerinə yetirmək o qədər də asan olmadı. Bizi zəfər yoluna 2003-cü ildən bəri görülən böyük işlər çıxardı. Tarixi zəfərimizin simvolu, Şuşaya aparan bu yolda 17 ilə söykənən səbir, əzm, qətiyyət və mübarizə var. Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Xalq İlham Əliyevə etimad göstərəndə cəmi 42 yaşı var idi. Gənc yaşında çiyinlərinə Azərbaycan dövlətinin və xalqının taleyinə görə məsuliyyət daşımaq kimi böyük tarixi missiya düşdü. Ən ağır yük isə ölkənin bir nömrəli problemi, hələ də həllini gözləyən Qarabağ münaqişəsi idi. Ali Başkomandan elə ilk çıxışında təminat verdi. Bu problem gələcək nəsillərə qalmayacaq. Tarixi torpaqlarımızın uzun illər davam edən işğalına son qoymağın yolu iqtisadi müstəqillikdən keçirdi. Prezident İlham Əliyevin də dediyi kimi, hansısa böyük dövlətlərdən asılı olsaydıq, bizə imkan verməzdilər bu şərəfli missiyanı yerinə yetirək. Odur ki, bütün səylər səfərbər olundu. İlham Əliyev Azərbaycanın timsalında regionun ən güclü dövlətini formalaşdırdı. Dünya miqyasında iqtisadi potensial baxımından və iqtisadi sabitlik baxımından Azərbaycan birinci sıralardadır. İqtisadi müstəqillik əldə edilməsəydi, siyasi müstəqillikdən söhbət gedə bilməzdi. Biz asılı vəziyyətdə ola bilərdik. Necə ki, bugün bir çox ölkələr asılı vəziyyətdədir və məhz buna görə öz iradəsini ortaya qoya bilmirlər. Siyasi müstəqillik imkan verdi ki, biz bütün tərəfdaşlarla bərabər hüquqlu münasibətlər qura bildik. Qarşılıqlı hörmət, bir-birinin işinə qarışmama prinsiplər əsasında və beləliklə torpaqlarımızın azad edilməsi üçün
əsas şərtlərdən biri təmin edilmişdir. İqtisadi güc qüdrətli ordu yaratmağa imkan verdi. İşğaldan əziyyət çəkən ölkə üçün ordu quruculuğu, hərbi potensialın möhkəmləndirilməsi ən vacib məsələ idi. Məsələ bu səbəbdən də dövlət büdcəsinin əsas xərcləri hərbi məqsədlərə yönəldildi. Güclü hərbi texniki potensial yaradıldı. Ən müasir silah-sursat, texnikalar alındı. Beləliklə, 44 günlük vətən müharibəsində düşmənə diz çökdürən qüdrətli ordu meydana çıxdı. Bizim təşəbbüsümüzlə son illər ərzində 20-dən çox hərbi zavod yaradılmışdır. Bu zavodlarda 1200 adda müxtəlif hərbi təyinatlı mallar istehsal olunur, ordumuzu təchiz edir. Eyni zamanda biz artıq hərbi məhsullarımızı ixrac etməyə də başlamışıq. Eyni zamanda Azərbaycan bir çox ölkələrdən ən müasir silah və texnikanı alır. Biz elə bir güclü ordu yaratmışıq ki, düşmən bilməlidir ki, düşmənin bir dənə də olsun hərbi ya da ki, strateji obyekti olmasın ki, Azərbaycan ordusu onu məhv edə bilməsin. Düşmənin bütün hərbi hədəfləri, bütün strateji əhəmiyyətli məntəqələr Azərbaycan ordusu tərəfindən məhv edilə bilər. Ancaq biz müharibəyə tələsmirdik. Azərbaycan bütün mümkün variantlardan istifadə etdi ki, münaqişə sülh yolu ilə həllini tapsın. 17 il ərzində problemin həlli üçün hüquqi baza yaradıldı. Mənim demək olar ki, bütün iki tərəfli beynəlxalq təmaslarımda Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi xüsusi yer alır. Son 17 il ərzində demək olar ki, bütün çıxışlarımda bu məsələ ilə bağlı öz fikrimi bildirmişdim. Dünya ictimaiyyətini məlumatlandırmışdım. Çünki əfsuslar olsun ki, 90-cı illərin əvvəllərində münaqişə ilə bağlı dünyada dolğun təsəvvür yox idi. Təhrif edilmiş məlumat var idi. Erməni lobbis tərəfindən ortalığa atılmış məlumat var idi. Prezident bu başdan ayağa yalan məlumatların əsəri olan ikili standartlara qarşı mübarizə apardı. Qarabağ məsələsinə qərəzli yanaşan ölkələri və təşkilatları kəskin tənqid etdi. Münaqişənin həlli ilə bağlı mövqeyini, qətiyyətini açıq şəkildə ortaya qoydu. Təhlükəsizlik Şurasının bicanəliyi münaqişənin həlli prosesinə dağıdıcı təsir göstərir. Aydın məsələdir ki, BMT-nin və onun Təhlükəsizlik Şurasının ATƏT və onun Minsk qrupunun problemə passiv və laqeyd münasibət göstərdiyi şəraitdə Ermənistan işğalçılıq əməllərindən və destruktiv mövqeyindən əl çəkməyəcək. İllər ərzində aparılan uğurlu xarici siyasət, hücum diplomatiyası öz bəhrəsini verdi. Bütün aparıcı beynəlxalq təşkilatlar Azərbaycanın ərazi bütövlüyünü tanıdı və dəstəklədi. Ədaləti, beynəlxalq hüququ tanıyan, əks etdirən qərar və qətnamələr qəbul olundu. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi 93-cü ildə qəbul edilmişdir. Amma ondan sonra biz BMT Baş Assambleyasının qətnamələrini, İslam Əməkdaşlıq Təşkilatının qətnamələrini, Qoşulmama Hərəkatının, Avropa Parlamentinin, Avropa Şurası Parlament Assambleyasının qərar qətnamələrini qəbul etdirərək münaqişənin həlli üçün çox möhkəm hüquqi baza yaratdı. 2003-cü ildən bu günə qədər bütün bu lazımı addımlar atıldı və biz siyasi müstəvidə qələbə qazandı. Avropa İttifaqı ilə Azərbaycan arasında paraflanmış tərəfdaşlıq prioritetləri sənədində də Azərbaycanın suverenliyi, ərazi bütövlüyü və sərhədlərimizin toxunulmazlığı haqqında açıq ifadələr var. Bu bizim böyük uğurumuzdur. Beləliklə, Prezident İlham Əliyev sübut etdi ki, milli maraqlar məsələsində güzəştə getməyən liderdir. Dövlət başçısı 17 il ərzində yorulmadan Qarabağ məsələsində Ermənistana,
onun havadarlarına qarşı qətiyyətlə mübarizə apardı. Azərbaycanın haqq səsini dünyaya çatdırdı. Ən yüksək kürsülərdən bütün dünyaya bəyan etdi ki, Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Bu məsələdə heç bir güzəşt ola bilməz. Bu prinsipiallığı 17 il ərzində dövlət başçısının bütün çıxışlarında, bütün müsahibələrində gördük. Biz heç bir zaman Dağlıq Qarabağa müstəqillik verilməsi ilə razılaşmayacağıq və erməni tərəfi də bunu əla bilir. Amma ağıllı kompromis mümkündür. Dağlıq Qarabağda əhalinin təhlükəsizliyinin, həyat fəaliyyətinin, özün idarəsinin təmin olunması, Azərbaycan tərəfindən müxtəlif investisiya layihələrinin həyata keçirilməsi, Dağlıq Qarabağın hüdudlarından kənardakı ərazilərin azad olunması şərti ilə iki xalq arasında qarşılıqlı yolla sülh, bax, biz münaqişənin həllini belə görürük. Azərbaycanın ərazi bütövlüyü ətrafında kompromis ola bilməz. Bu, İlham Əliyevin yenilməz qətiyyəti idi. Bu qətiyyətin növbəti nümunəsini biz 3 oktyabr 2019-cu ildə Soçidə keçirilən Valdai forumunda gördük. Azərbaycan liderinin münaqişə ilə bağlı dediyi sözlər dillər əzbər oldu. Также хотел бы коснуться вызывающего удивление. Mən Ermənistan baş nazirinin təəccüb doğuran Qarabağ Ermənistandır və nöqtə bəyanatına toxunmaq istərdim. Birincisi, bu yumşaq desək yalandır. Qarabağ aranlı, dağlı bütün dünyada Azərbaycanın ayrılmaz hissəsi kimi tanınmışdı. Ermənistanın özü bu qanunsuz qurumu tanımır. Qarabağ əsl Azərbaycan torpağıdır. Beləliklə Qarabağ Azərbaycandır və nidə işarəsi. Так что Карабах это Азербайджан и восклицательный знак. Prezident İlham Əliyev ən yüksək tribunalardan Ermənistan rəhbərliyinə anlatmağa çalışdı ki, problemin həllinin uzanması, status-quo-nun saxlanması bu ölkəyə yaxşı heç nə vəd etmir. Ermənistan özünü uçuruma yuvarlayır. Azərbaycanın işğal edilmiş ərazilərində Ermənistan silahlı qüvvələrinin qanunsuz mövcudluğu regional sülhə və təhlükəsizliyə böyük təhdiddir. Ermənistan ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə həyata keçirilən sülh prosesini pozmağa cəhd edir. Ermənistanın məqsədi işğalla bağlı hazırki status-quo-nu qorumaq və işğal edilmiş ərazilərin ilhaqına nail olmaqdır. Azərbaycanın konstruktiv mövqeyinə zidd olaraq Ermənistanın baş naziri məqsədyönlü şəkildə danışıqlar prosesinin format və mahiyyətini sarsıdır. Azərbaycanın bütün səylərinə işğala məruz qalan ölkə olduğu halda sülh çağırışlarına baxmayaraq Ermənistan sülhə gəlmədi. Müxtəlif imitasiyalarla danışıqlar prosesini illərlə uzatdı. İllərlə atəşkəs razılaşmasının tələblərini pozdu. Üstəlik, bir az da irəli gedərək təmas xəttində təxribatlara əl atdı. Düşmənin növbəti hücum təxribatı 2016-cı ildə oldu. Əlbəttə ki, layiqli cavabını aldı. Tarixə 4 günlük müharibə kimi düşən aprel döyüşləri baş verdi. Aprel döyüşləri bizim şanlı qələbəmizdir. Azərbaycan ordusu öz gücünü göstərir. Ermənistan uzun illər öz ordusu haqqında yalanlar, miflər uydururdu. Güya onların yenilməz ordusu var. Aprel döyüşləri göstərdi ki, hansı ordu yenilməz ordudur. Azərbaycan ordusu yenilməz ordudur. Azərbaycan ordusu İstənilən vəzifəni icra etməyə qadirdir. Bugün işğal edilmiş torpaqlarda, Dağlı Qarabağda elə bir hərbi hədəf yoxdur ki, biz onu məhv edə bilməyik. Aprel döyüşlərindən sonra mayda Azərbaycan və Ermənistan prezidentləri ATƏT-in Minsk qrupu həmsədrlərinin vasitəçiliyi ilə Viyanada görüşdü. Növbəti görüş iyunun 20-sində Sankt-Peterburqda Rusiya prezidentinin iştirakı ilə üçtərəfli formatda baş tutdu. Görüşlərdə münaqişə bölgəsində etimad tədbirlərinin möhkəmləndirilməsi haqqında razılıq əldə edilsə də, Ermənistan öz təcavüzkar siyasətindən
əl çəkmədi. Azərbaycan lideri isə yüksək intellekti, savadı, diplomatik bacarığı ilə Ermənistanın yalancı təbliğatına son qoydu. Dünya ictimaiyyətinə Qarabağın tarixi ilə bağlı dolğun məlumat çatdırdı. Bütün dünya gördü ki, Qarabağ bizim tarixi torpağımızdır. Azərbaycan xalqı əsrlər boyu bu torpaqlarda yaşayıb. Bütün dünya gördü ki, Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Dünyanın diqqətlə izlədiyi Münhen Təhlükəsizlik Forumunda Prezident İlham Əliyev Ermənistan baş nazirinə növbəti dəfə tarix və siyasət dərsi keçdi. Münhen debatı tarixi və ideoloji nöqteyi nəzərdən Azərbaycanın işğalçı Ermənistan üzərində qələbəsi idi. Beynəlxalq ekspertlər İlham Əliyevin Nikol Paşinyan üzərindəki növbəti qələbəsini belə adlandırmışdı. Ağır siyasi nokaut. Nagorno-Karabakh is part of Azerbaijan. Dağlıq Qarabağ Azərbaycanın tərkib hissəsidir. Bu tarixi həqiqətdir və beynəlxalq hüququn normalarına əsaslanır. Azərbaycanın ərazi bütövlüyü bütün dünya tərəfindən tanınır. Dağlıq Qarabağ bizim ölkənin ayrılmaz tərkib hissəsidir. Erməni xalqı öz müqəddəratını təyin edib. Onların bir erməni dövləti var. Məsləhətim budur ki, ikinci dəfə öz müqəddəratını təyin etmək üçün planetdə başqa yer tapsınlar. Azərbaycanda yox. My advice is to find other place on earth to self-determinate them for the second time, not in Azerbaijan. Nə diplomatik cəbhədəki uğursuzluq Ermənistana dərs oldu, nə də aprel döyüşlərindəki acı məğlubiyyət. Düşmən növbəti dəfə Tovuz rayonu istiqamətində iri miqyaslı təxribata əl atdı. Bu təxribat cəhdi də boşa çıxdı. Ermənistanın növbəti təhribatının qarşısı qətiyyətlə alınmışdır. Adekvat cavab verilmişdir. Hərbçilərimizin qisası alınmışdır. Ermənistan tərəfinin bütün cəhdləri iflasa uğradı. Azərbaycan öz dövlət sərhədini qorudu və bir santimetr belə Ermənistan əskərləri Azərbaycan torpağına keçə bilməmişdir. Tovuz döyüşləri Azərbaycanın işğalçı Ermənistana sonuncu xəbərdarlıq dərsi idi. Ancaq düşmən bu dərsdən də nəticə çıxarmadı. Nəhayət, Ermənistan hakimiyyətinin sülh danışıqlarını pozmağa yönələn növbəti təxribat addımı. Bu, Azərbaycanın 30 illik səbrinin daşmasına səbəb olan son damlaydı. Söhbət 2020-ci il 27 sentyabr təxribatından gedir. İllər aparılan sülh danışıqları heç bir nəticə vermədi. Nəticə sıfıra bərabər olmuşdur. Əksinə, düşmən daha da azğınlaşmış, qudurmuşdur. Əgər işğalın ilk illərində hələ danışıqlarla bağlı Azərbaycan xalqında və məndə hər hansı bir ümidlər var idisə, son vaxtlar bu ümidlər tamamilə aradan qaldırıldı. Ermənistan və onun havadarları bu işğalı əbədi etmək istəyirlər. Onlar hesab edirlər ki, əgər 30 ilə yaxın bizim torpağımızı işğal altında saxlaya biliblərsə, bundan sonra da əbədi torpaqları işğal altında saxlayacaqlar. Amma səhv etdilər. Sentyabr təxribatı Ermənistanı mütləq məğlubiyyətə aparan səhv idi. 27 sentyabr 30 illik Qarabağ münaqişəsinin sonunun başlanğıcı oldu. Bu tarix Azərbaycanın son 200 illik tarixində misli görünməmiş qələbənin əsasını qoydu. Azərbaycan ordusu cəbhə boyu əks hücum əməliyyatına başladı. Elə həmin gün 7 kənd və vacib yüksəkliklər işğaldan azad olundu. Beləliklə, hərb tariximizin dəmir yumruğu işə düşdü. Mən Ermənistana xəbərdarlıq etmişdim. Tovuz hadisələrindən sonra bir neçə dəfə xəbərdarlıq etmişdim ki, əgər onlar öz çirkin əməllərdən əl çəkməsələr, onlar peşman olacaqlar. Biz onlara 2016-cı ildə dərs verdik. 2018-ci ildə dərs verdik. Bu ilin iyul ayında dərs verdik. Amma görünür ki, bu onlar üçün dərs olmadı. Bu dəfə də dərs veririk və verəcəyik.
hak yolunda. Bak yumruk gibi, yumruk gibi bir. Ve bu birlik ebedi ve ebedi olacak. Düşmanı biz torpalarımızdan kovacağız. Sona kadar kovacağız. Karabağ bizimdir, Karabağ Azerbaycan'dır. Mühterem Cenab-ı Prezident, Cenab-ı Ali Başkomandan, emrinize uygun olarak mevzu edirəm ki, Müdafiənin körpüsü və ərazisi işğaldan azad edilmişdir. 30 illik işğala cəmi 44 gündə son qoyuldu. Ermənistanın 6 il ərzində işğal etdiyi tarixi torpaqlarımızı Azərbaycan əskəri 44 günə düşmən tapdağından azad etdi. Döyüş meydanında Azərbaycan əskəri qarşısında aciz qalan düşmən dinç sakinləri hədəf aldı. Təmas xəttindən kilometrlərlə uzaqda yerləşən Qədim Gəncə, Bərdə, digər şəhərlərimiz raket atəşinə məruz qaldı. Dinç şəhərlərin sükutunu düşmənin qəfil hücumları pozdu. Xain hücumlar nəticəsində müharibənin nə olduğunu belə bilməyən günahsız körpələr həyatını itirdi. Mənfur düşmən döyüş meydanında məğlubiyyətə uğrayarkən mülki əhaliyə qarşı hərbi cinayətlər törədib. Bizim şəhərlərimizi ballistik raketlərlə, fosfor bombalarla, kaset bombalarla atəşə tutub. Bu namərd atəş nəticəsində yüzə yaxın mülki vətəndaş, onların arasında uşaqlar, qadınlar həlak olublar. 400-dən çox mülki vətəndaş yaralanıb, 5000-dən çox ev dağıdılıb ya da ki, o evlərə ziyan vurulub. Ancaq Azərbaycan vətəndaşı öz torpağından bir addım geri atmayıb. Dedilər ki, öldü var, döndü yoxdur, sona qədər gedəcək. Azərbaycan ordusu Gəncədə, Bərdədə, digər şəhərlərdə tökülən qanların, 30 il ərzində düşmən gülləsinin qurbanı olan günahsız insanların qisasını döyüş meydanında aldı. Dəmir yumruq düşmənin kabusuna çevrildi. Biz göstərdik kim kimdir. İti qovan kimi qovuruq onları. İti qovan kimi. Cənab Ali Başkomandanın rəhbərliyi altında Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı. Möhtərəm Cənab Prezident, Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mövzu edirəm ki, Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Bizim dəmir yumruğumuz həm birliyimizi, həm də gücümüzü təcəssüm etdirir. Və bu dəmir yumruq düşmənin belini qırdı, düşmənin başını əzdi. 44 gündə Azərbaycan təkcə döyüş meydanında savaşmadı. İlham Əliyev siyasi, diplomatik cəbhədə də çox uğurla mübarizə apardı. Üstəlik, informasiya savaşında da əsas yükü öz çiyinlərinə götürdü. Dövlət başçısı təkbaşına bütöv bir jurnalist ordusunun işini gördü. Məkirli ermənipərəst ölkələr və onların media qurumlarının Azərbaycana yönələn qərəzli informasiya müharibəsinə qarşı 44 gün sözün əsl mənasında vuruşdu. Necə lazımdır cavab verirəm də susurlardı. Çünki cavab verə bilmirlər. Gəlim, gəl, güzgüyə bax. Sən burada gəlmirsən bizi itham eləməyə. Sual vermir, elə bir ki, prokurordur. İtham elir bizi. Azərbaycan prezidenti mürəkkəb, iki başdı. Deyirlər, yazırlar kimi heç bir fakta əsaslanmayan, İttiham xarakterli suallar verməyə cəhd edən çox xarici media nümayəndəsinə sözün əsl mənasında dərs keçdi. Elə bir media orqanı olmadı ki, İlham Əliyevi hansısa sual qarşısında çətinliyə salsın. Ancaq Azərbaycan liderinin tutarlı cavabları qarşısında özünü itirən xarici jurnalistləri gördük. Cənab Prezident, bu uzun müsahibəyə görə çox sağ olun. Əminəm ki, bu nəinki təkcə məni, Amerika ictimaiyyətini də məlumatlandıracaq. Azərbaycan lideri göstərdi ki, yüksək intellekti, dərin məntiqi, məlumatlığı, peşəkar diplomat bacarığı ilə qarşısındakı istənilən jurnalisti sözün əsl mənasında tərk silah etməyə qadirdir. We are not in the position
Biz bunu dayandırın, biz işleyeceğiz, danışıklar aparacağız, yardım edeceğiz kimi beyanıklara kulak asmak mövqeyində deyilik. Biz bunu dəfələrle işlemişik. Bizim daha 30 il gözləməyə vaxtımız yoxdur. Münaqişə indi həll olunmalıdır. İlham Əliyev bütün dünya həm də tarix və hüquq dərsi keçdi. Anlattı ki, hüquqi, siyasi, tarixi, hərbi baxımdan Azərbaycan Qarabağ məsələsində birmənalı haqlı tərəfdir. Qarabağı işğaldan azad etmək Azərbaycan ordusunun vəzifəsidir. Dövlət başçısı dünya həm də vətəni sevmək dərsi keçdi. Anlattı ki, Qarabağ Azərbaycanın milli qürur məsələsidir. Nəyə görə Qarabağ Azərbaycan üçün belə önəmlidir? Orada resurslar var, yoxsa bu bir rəmzi məna daşıyır? Elzas and Lotaringia, is it important for you? Elzas və Lotaring sizin üçün önəmlidir? Bavariya sizin üçün önəmlidir? Yaxud Reyn-Vestfaliya, bu bizim torpaqdır. Beynəlxalq səviyyədə tanınan bizim ərazimizdir. Bu resurslar məsələsi deyil, əsas resurslar burada, Bakıdadır. Bu ədalət məsələsidir. Bu milli qürur məsələsidir və bu beynəlxalq hüquq məsələsidir. Elə bu ədalət, milli qürur, beynəlxalq hüquq məsələsi bizi zəfər yolumuzun zirvəsinə, Şuşaya gətirib çıxardı. Şuşanın azad olunması Qarabağdakı tarixi qələbəmizin nidası oldu. Qarabağlı başkomanda, sizin rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın Qarabağlı başkomanda, eşq olsun Azərbaycan xalqına. Qarabağ Azərbaycandır. Armud stəkanda çay. Paxlava ilə. Dostlarımız sevinsin, düşmənlərin gözü kör olsun. Noyabrın 8-də Şuşanın azad olunması ilə bağlı müjdəni Azərbaycan xalqına verərkən demişdim ki, Şuşa sən azadsan. Bugün azad Şuşada biz öz milli bayramımızı, Novruz bayramını qeyd edirik. Şuşa 28 il əsarətdə idi. 28 il mənfur düşmən tərəfindən dağıdılırdı, məhv edilirdi. Şuşanın tarixi siması dağıntılara məruz qalırdı. Düşmən Şuşanı erməniləşdirmək istəyirdi. Şuşadan Azərbaycan xalqının irsini silmək istəyirdi. Ancaq buna nail ola bilmədi. Şuşa əyilmədi, sınmadı, öz ləyaqətini qorudu. Şuşa Azərbaycan xalqının ruhunu qoruya bildi və bizi gözləyirdi. Biz də gəlməliydik və gəlmişik. Şuşanın azad olunması Azərbaycanın Qarabağ savaşındakı mütləq qalibiyyəti idi. Çünki ermənilərin özlərinin də etiraf etdiyi kimi Şuşa kimdədirsə güc ondadır. Şuşa kimdədirsə, bütün Qarabağa nəzarət onun əlindədir. Qarabağ Ermənistanlı deməklə, təkcə danışıqlar prosesinə Ermənistan son qoymuyor. Eyni zamanda bizim üçün bu təhqir idi. Bizim üçün müqəddəs olan, Qarabağın tacı olan Şuşada saxta andiçmə mərasimi keçirmək bizim üçün təhqir idi. Və o Şeytan yuvası hardakı o tədbir keçirilmişdi. Qəhrəman Azərbaycan ordusu tərəfindən müharibə dövründə darmadağın edildi. Şuşaya qondarma qurumun, qondarma parlamentinin köçürülməsi bizə növbəti dəfə sataşmaq idi. Bizi Ermənistan yeni işğalla hədələyirdi. Təkəbbürlə, yekə xanalıq göstərərək nə qədər biz dözməliydik. Kimsə onların dərsini verməli idi, yoxsa yox. Bax, sizin simanızda minlərlə, on minlərlə Azərbaycan gənci, əskəri, zabiti,
sinəsini qabağa verərək düşmənə öz yerini göstərdi. Düşməni elə vəziyyətə saldı ki, o vəziyyətdən o əbədi çıxa bilməyəcək. Artıq o məğlub edilmiş xalq və dövlət damğası ilə əbədi yaşayacaq. Biz isə bu torpaqların əbədi əzəli sahibi kimi bugün bütün dünyaya Şuşa zirvəsindən baxırıq. Qalib xalq kimi. Bu torpağın hər qarışı uğrunda canından keçən vətən övladlarının ruhuna böyük ehtiramla deyirik ki, təşəkkürlər İgid Azərbaycan əskəri. Təşəkkürlər bu qüdrətli ordunun ali başkomandanı. Bizə qələbə çox yaraşır. Şuşa bizim hədəfimiz idi və bu hədəfə doğru biz gedirdik. Və Şuşaya qədər bütün azad edilmiş torpaqlarda Azərbaycan ordusunun yerləşməsi Şuşanın azad olunmasını da şərtləndirmişdir. Cəbrayıl, Suqovuşan, Padrut, Xocavənd rayonunun böyük hissəsi, Zəngilan, Füzuli, Qubadlı, Laçın rayonunun cənub hissəsi, Kəlbəcər dağları, Murovdağ və ondan sonra Şuşa. 300-dən çox kənd və şəhər müharibə zamanı azad edildi və düşmən məcbur oldu, diş çöktü, təslim oldu və noyabrın 10-da kapitulyasiya aktına imza atdı. Bu bəyanat uzun illər davam edən işğala son qoyur. Bu bəyanat imkan verir ki, digər hələ də işğal altında olan rayonlarımızı, Ağdam, Laçin, Kəlbəcər rayonlarını qan tökülmədən biz qaytaraq, haqq, ədalət, zəfər çaldı. Müzəffər Azərbaycan ordusu zəfər çaldı. Düşmənin beli qırıldı. Düşmən torpaqlarımızdan qovuldu. Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı və əbədi dalğalanacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycan. İlham Əliyev ilk dəfə prezident seçiləndə belə bir ifadə işlətmişdi. Mən hər bir azərbaycanlının prezidenti olacam. Dövlət başçısı bütün fəaliyyəti ilə bu sözünü doğrultdu. Bugünsə o həm də hər bir azərbaycanlının qəhrəmanıdır. Xalqına tarixi qələbə sevinci yaşadan sərkərdə. 30 ilə yaxın davam edən status quo-nu bir neçə günə dəyişən Ali Başkomandan. Demişdim ki, heç vaxt biz imkan verə bilmərik ki, tarixi Azərbaycan torpağında ikinci erməni dövləti yaradılsın. Demişdim ki, heç vaxt Azərbaycanın ərazi bütövlüyü, danışıqlar mövzusu olmayıb və olmayacaq. Demişdim ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Demişdim ki, sülh yolu ilə mümkün olmasa, hərbi yolla bunu bərpa edəcək. Mənim çıxışlarım hər yerdə var, dərc edilib. Bu sözləri demişəm və buna əməl etmişəm. Ərazi bütövlüyümüzü bərpa etmişik. İşğalçıları işğal edilmiş torpaqlarla qovmuşuq. İkinci erməni dövlətinin yaradılmasına imkan verməmişik. Heç bir status haqqında söhbət gedə bilməz. Vahid Azərbaycan dövləti var. Sağ olun, uşaqlar. Sağ olun. Nə var, nə öyrəcəksiniz? Sağ olun. Xidmət necə keçir? Çox yaxşı. Beləliklə, İlham Əliyev yaratdığı mükəmməl ordu ilə dünya hərb tarixində yeni səhifə açdı. 21-ci əsrin ən unikal qalibiyyətinin müəllifi oldu. BMT Təhlükəsizlik Şurasının 30 il kağız üzərində qalan 822, 853, 874 və 884 saylı qətnamələrini Azərbaycan əsgəri icra etdi. Döyüş meydanında, öz tarixi torpaqlarında sülh yaratmaqla. Erməniləri torpaqlarımızdan qovduq. Azərbaycan bayrağını torpaqlarda ucaltdı. Azərbaycan xalqının ən böyük arzularını yerinə yetirdik. Döyüş meydanında. İki qovan kimi qovan.
Gördüler bizim gücümüzü. Hesap edirler ki ebedi bizim torpaqlarımızda oturacaklar. Bize meydan okuyacaklar. Səbrimiz tükendi, dedim ki İrəli. Var ol. Var ol. Amin. Kahraman Azərbaycan əskəri öz gücünü göstərdi bütün dünyaya. Var ol. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan əskəri. Var ol. Var ol. Biz öz torpağımızda uğurlu əməliyyat aparmışıq. Biz beynəlxalq hüququ pozmamışıq. Müharibə qanunlarını pozmamışıq. Ədalətli müharibə aparmışıq və döyüş meydanında düşməni məğlub etmişik. Ermənistan ordusunu məhv etmişik. Ermənistan ordusu demək olar ki, yoxdur. Hərbi cinayətkarları məhv etmişik. Onların tör töküntülərini məhv etmişik. Biz Kaçaryan Sarkisyan ordusunu məhv eləmişik. Biz Kaçaryan Sarkisyana qarşı qüdrətimizi göstərmişik. Onları biz məğlub etmişik. Bax, mən burada durmuşam. Dağıtdığınız məscidin önündə, dağıtdığınız Ağdam şəhərində. Gəlmişəm bura öz ordumla. Qalib kimi gəlmişəm. Sizsə öz miskin həyatınızın sona qədər məğlub edilmiş qorxaq damğası ilə yaşayacaqsınız. Hərbi cinayətkarlar, Xocalı qatilləri sizi məhv eləmişdir. Azərbaycan əskəri, Azərbaycan zabiti sizi məhv eləyir. Əcəb deyil. Azərbaycan əskəri Şuşaya, Ağdama, Qarabağa bir əlində silah, bir əlində bayraq, ürəyində vətən sevgisi ilə gəldi. Bizi böyük qələbiyə vətəni olan sevgimiz apardı. Vətənpərvərlik ruhunda böyüyən gənclər apardı. Son 17 ildə istər ölkə daxilində, istər beynəlxalq tədbirlərdə Qarabağ bir nömrəli mövzumuz oldu. İşğal tarixinin unudulmasına imkan verilmədi. Birinci Qarabağ savaşı iştirakçılarının övladları, nəvələri, 30 il əvvəl işğal altındakı torpaqlardan bələkdə gələn körpələr Qarabağı müzəffər ordunun xilaskar əskəri kimi azad etdi. Müstəqillik dövründə böyüyən vətənpərvər gənc nəsil Qarabağ həsrətimizə son qoydu. Qarabağ savaşındakı qələbəmiz həm də Azərbaycan gəncliyinin qüdrəti kimi tarixləşdi. Orxan Baladeyiz, tankın biri irəlləməyə başladı. Elə gənc nəsil yetişdi ki, canını fəda etdi torpaq uğrunda. Elə gənc nəsil yetişdi ki, öz qanı, canı bahasına torpağımızı düşməninin əlindən aldı. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edir, qəhrəmanlığı göstərir. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. İlk növbədə onlara biz borcluyuq. Bütün Azərbaycan xalqına borcluyuq. Bütün xalqımız bu qələbəni yaxınlaşdırırdı. Və bütün amillər birləşərək bu müharibəni, nəticələrini şərtləndirdi. Ali Baş Komandan İlham Əliyev Qarabağdakı tarixi qələbə ilə yeni reallığın müəllifi oldu. Bu reallıq ondan ibarətdir ki, Azərbaycanın ərazi bütövlüyü təmin olunub. Dağlıq Qarabağ ifadəsi tarixin arxivinə göndərilib. Tarixi Azərbaycan torpaqlarında yeni erməni dövlətinin yaradılması planlarının üstündən bir dəfəlik xətt çəkilib.
Bilsinler ki bura Gazian kendidir. Bunu yaparsınlar Ermenistan'a. Dağlı Qarabağ adlı inzibati ərazi Azərbaycan ərazisində mövcud deyil. Və əgər kimsə Dağlı Qarabağ adlı ölünü diriltmək istəyirsə, onu öz ərazisində dirilsin. Öz ərazisində Dağlı Qarabağ adlı qurum yaratsın. Respublika yaratsın. Cəmiyyət yaratsın. Biz də onu tanıyarıq. Ancaq Azərbaycanda yox. Bu məsələ öz həllini tapdı. İndi o torpaqlarda yeni həyat başlayıb. Hər daşında, hər addımında tariximiz yatan vətən torpağının köksündə tarixi sahibləri addımlayır. Bu xalqın milli qürurunu qaytaran Ali Başkomandan Dostluq çayı adlandırdığı Araz çayının sahilindən, tarixi xudafərindən dünya sülh mesajı verir. Tarixi torpaqlarımızda qalib komandan duruşu ilə bir daha göstərir ki, təməlində sevgi və ədalət dayanan hər mübarizənin sonu qalibiyyətdir. Qarabağdakı tarixi zəfərimizin təməlində də vətən sevgisi dayanır. Artıq bizim bayrağımız dalğalanır o yerlərdə və bir daha o ucalıqdan enməyəcək. Onu enməyə qoymayan qətiyyətli liderimiz, güclü ordumuz və bir yumruq ətrafında birləşən xalqımız var. Müharibə arxada qaldı. Müharibə bizim gücümüzü göstərdi. Əyilməz iradəmizi göstərdi. Birliyimizi göstərdi. Müharibə rəmzinə, qələbə rəmzinə çevrilən dəmir yumruq öz gücünü göstərdi. Bu həm birlikdir, həm gücdür. Cəmiyyətimizdə birlik də var. Ölkəmizin gücü də var. Və həmişə olacaq. Artıq Qarabağa yeni həyat gəlib. 30 illik işğal dönəmində doğma nəfəslər üçün qəribsiyən bu torpaqların yarasını onun tarixi sahibləri sağaldır. Torpağımız canlanır, şəhərlərimiz yenidən qurulur. Bir sözlə, Qarabağdakı gələcək gözəl həyatın işartıları var artıq. Bizi böyük işlər gözləyir, ölkəmiz üçün yeni dövr başlayır. Quruculuq dövrü, inkişaf dövrü, torpaqlarımızın bərpası günləri bizi gözləyir. Bu dövr şərəfli dövr olacaqdır. Baxmayaraq ki, düşmən işğal edilmiş və azad edilmiş torpaqlarda hər şey dağıdıb, biz bütün şəhərlərimizi bərpa edəcəyik, kətlərimizi bərpa edəcəyik, cənnət yaradacaq Qarabağ bölgəsində. Xanımlar və cənablar, Qarabağa xoş gəlmişsiniz. Füzuli Beynəlxalq Havalimanına xoş gəlmişsiniz. Qarabağ adlı cənnətin hava qapısı artıq dünyaya açıqdır. Qarabağda yeni inşa olunan ilk və möhtəşəm havalimanı. Cəmi 8 aya ərsiyə gətirilən möcüzə. Təxminən bir il əvvəl İgid Azərbaycan əskərinin düşmənin başını əzdiyi döyüş meydanı olan bu ərazi indi Qarabağın dünyaya açılan hava qapısına çevrilib. Bu
hava limanı dünya tarixində minalanmış ərazidə qısa müddət ərzində cəmi 8 ayda tikilən ilk aeroportdur. Buradan Şuşaya zəfər yolu uzanır. Azərbaycan liderinin qətiyyəti sayəsində reallaşan zəfər yolu Zəngəzur dəhlizini də reallığa çevirir. Biz öz ləyaqətimizi bərpa etdik. Bundan sonra müzəffər ölkə və qalib xalq kimi əbədi yaşayacağıq. Bundan sonra Qarabağda və Zəngəzurda əbədi yaşayacağıq. Beləliklə, Prezident İlham Əliyev üzərinə düşən tarixi missiyanın öhdəsindən layiqincə gəlməyi bacardı. Bütün fəaliyyəti ilə sübut etdi ki, qurucu, birləşdirici liderdir. Dövlətin gələcəyi üçün bütün iradəsini ortaya qoyan lider, xalqın maraqlarını üstün tutan, bütün istək və arzularını həyata keçirən lider, Azərbaycan xalqının ən böyük arzusunu reallaşdıran lider, tarixi ədaləti bərpa edərək, Qarabağı Azərbaycana, onun həqiqi sahibinə qaytaran qalib komandan. Mən Ağdam məkidinə Məkkədən gətirdiyim Quran-ı Kərimi bağışladım. Mən xoşbəxt adamam ki, 4 dəfə Məkkə ziyarətində olmuşam. 1 dəfə rəhmətli atamla, 3 dəfə isə prezident kimi. Xoşbəxtəm ki, mən ailə üzvlərimlə bərabər müqəddəs Kəbənin içində dualar etmişəm. Və hər bir insanın ürəyində nə varsa mənim ürəyimdə də eyni duyğulardır. Və etdiyim duaların arasında birinci duam torpaqlarımızın işğaldan azad edilməsi idi. Allahdan xahiş edirdim ki, mənə güc versin ki, biz torpaqları İşğalçılardan azad edək. O xoşbəxtliyi bizə nəsib etsin. Biz yenə də dədə-baba torpağımıza qayıdaq. Və bugün burada vandallar tərəfindən dağılmış məscidin önündə deyirəm ki, xoşbəxt adamam. Və bir də Allaha şükür edirəm ki, mənim dualarımı eşidib, bu gücü mənə verib və biz gücümüzü səfərbər edərək, bax, bu tarixi günləri yaşayırıq. Bu həqiqətən də tarixi günlər. Bəlkə də çox əsirlik Azərbaycan tarixində buna bənzər şərəfli və qürurlu günlər oldu. Biz bunu birliyimiz sayəsində qazanmışıq, gücümüz sayəsində qazanmışıq.